Etibarnamə ilə maşın almağın hansı riskləri var? Cavabı indi diqqətinizə çatdıracağım ki, xəbəriniz olsun. Belə ki, etibarnamə mülkiyyəti təsdiq edən sənəd deyil. Belə ki, avtomobilin mülkiyyətçisi etibarnamədə göstərilən müəyyən səlahiyyətlərini sizə ötürmüş olur və avtomobildə mülkiyyət hüququ isə həmin şəxsdə qalır. Etibarnamə əsasında avtomobili alıb, bunun üçün pul ödəsəniz də qanuni olaraq həmin avtomobilin mülkiyyətçisinə çevrilmirsiniz. Siz sadəcə avtomobili idarə edə bilərsiniz və yaxud mülkiyyətçinin adından bəzi əməliyyatlar apara bilərsiniz. Etibarnamə ilə aldığınız avtomobilin üzərinə mülkiyyətçinin borclarına görə həbs qoyula bilər. Avtomobil hərraca çıxarıla bilər. Etibarnamə istənilən vaxt ləğv oluna bilər. Belə olan halda isə etibarnamə alan şəxs iddia ərizəsi ilə məhkəməyə müraciət edərək ödədiyi pulun geri qaytarılmasını tələb edə bilər.